Erməni separatçı rejiminin bəzi dırnaqarası nümayəndələri o vaxt demişdilər ki, ancaq bir halda Azərbaycan bayrağı Şuşada qaldırıla bilər. O da əgər Azərbaycan dırnaqarası Dağlı Qarabağ Respublikasını tanısa və Azərbaycan Dağlı Qarabağda öz səfirliyini açsa. Görün nə qədər iyrənc, nə qədər təkəbbürlü ifadələr işlədilirdi. İndi sıçan kimi oturublar, dillərini qoyublar qarınlarına, bir kəlmə də söz deyə bilmirlər. Biz gəlmişik bura qalib kimi, bayrağı da qaldırmışıq. Bütün azad edilmiş torpaqlarda Azərbaycan bayrağı dalğalanır. Döyüşə döyüşə gəlmişik, heç kim bu torpaqları bizə elə-belə verməyib. Heç bir danışıqlar, heç bir əhmiyyətə malik deyildi. Biz gördük ki, ancaq öz gücümüzlə öz torpaqlarımızı azad etməliyik. Və bunu etdik. Bütün dünyaya gücümüzü sübut etdik, göstərdik. Düşmənin başını əzdik. Düşməni məcbur etdik ki, diş çöksün bizim qabağımızda. Kapitulyasiya aktına imza atsın. Və belə də oldu. Və alçaldıcı kapitulyasiya aktı əbədi tarixdə qalacaq. Bütün dünya bizim qələbəmizdən danışır.